Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdehu ve salatu ve selamu ala men la nebiyye ba'deh. Emma ba'd. Deməli, biz qalmışdıq Tohidin təfsiri fəslində. Təfsir-i Tohid ve şəhədən la ilə illallah. Yəni bu babda qalmışdıq. Və burada 4 məsələ götürdük Tohidin təfsiri barəsində. Birincisi dua idi, Allah'tan qeyrisinə dua etmək, yəni şirk olması, yəni yalnız Allah'a dua etməsi, yəni tevhidin təfsirindən. İkinci məsələ, Vəla Vəlbəra idi, İbrahim Aleyhisselamın yəni şirk və onun əhlindən uzaq durması. Üçüncü məsələ, hökmlər idi, hökmlər. Yəni Allahın halal etdiyini halallaşdırmaq, haram etdiyini haramlaşdırmaq bu tevhidin təfsirindəndir. Dördüncü məsələ sevgi idi. Yəni sevgidə tay tutmaq. Sevgidə tay tutmağın şirk olması. Və bu dörd məsələ. Yəni ən böyük, ən aşkar, bariz, yəni təfsiridir tevhidin. Yəni bu fəsildə müəllif gətirir və beşinci də gələcək indi hədisdə. Küfr bimə yubədu min dunillah. Yəni, tağuta küfr etmək. Demək, bu 5 dənə məsələ yadda saxlamaq lazımdır. Yəni, əsas, usul məsələlərdir. Təfsir edici. Yəni, la ilahə illallahın təfsiri. Yəni, deməli, nə oldu? Dua. Yəni, çünki problem çoxdur duada. Dua məsələsində. Dua məsələsində ixtilaflar, problemlər, yəni, müşriklər, bütpərəstlər, qəbirpərəstlər. Yəni, ən çox yəni, bu məsələdə azıblar. Allahdan qeyrisindən istəmək, yəni istəkdə. İkinci məsələ, vələ vəlbəradır, yəni bu da dinin özəyidir, ləyləhnilanın özəylərindəndir, dua kimi, dua muxlibə də gəlir, yəni hədisdə, huvalibə də gəlir başqa ləfsdə, yəni ibadətin özüdür, dua. İkinci dedik ki, şeydir, vələ vəlbəra mövzusudur. Üçüncü, yəni hökm kəsməkdir. Yəni, təşri etmək, şəriət qoymaq, yəni halallaşdırmaq, haramlaşdırmaq, yəni bu Allaha məxsus olan şeydir. Bu da öz eylərindəndir təfsirin, lə iləhə illallahın təfsirinin. Dördüncü məsələ sevgidir, çünki bütün ibadətlər hamısı sevgidən keçir, təzimdən keçir. Yəni, sevməsən, ibadət etməzsən, təzim etməzsən, zəlil olmazsan, qarşısında alçalmarsan. Aydındır. Və 5-ci məsələ, yəni indi götürdüyümüz hal-hazırda, yəni bu hədisdir. Yəni tağuta küfr etmək, yəni Allahdan savayı ibadət olunanların hamısına küfr etmək. Yəni tağut deyəndə qəsd olunan budur. Və müəllif gətirir burada hədisi. Fi sahih anin nəbi sallallahu alayhi və sallam ennehu qal. Yəni səhih hədisdə keçir ki, Peygamber sallallahu aleyhi ve sellem belə buyurmuşdu. Mən qalə la iləhə illallah və kəfərə bimə yu'bədu min dunillahi hərumə məluhu və dəmuhu və hisabuhu aləllah. Kim la iləhə illallah deyərsə, yəni Allahdan başqa ilah olmamasını deyərsə, və kəfərə bimə yu'bədu min dunillah və Allahdan səvayı ibadət olunanları inkar edərsə, yəni feildir bu ondan sonra, yəni birinci sözdür. Lə iləhə illallah deyib və Allahdan savayı ibadət olunanları inkar etmək. Bu da əməldir. Hərumə məluhu və dəmuhu. Onundir malı da, qanı da haram olar. Yəni, on toxunulmaz olar. Və hesabuhu aləllah. Və onun hesabı deyir, Allaha qayıdır. Onun hesabı Allahadır. Yəni, Allah onun içindəkini bilir. Biz onun zahirini götürdük. Sözünü gördük, sözünü eşitdik, əməlini gördük. Qəlbini buraxırıq Allaha. Hesabıdır Allahadır. Qoluhu fi sahih, ey sahih muslim. Sahih hədis deyəndə, yəni sahih muslimdə keçən Əbu Məlik Əl-Əşcai radiyallahu anhu an əbihi anin nəbi sallallahu aleyhi və sələm. O da atasından, o da Peyğəmbər sallallahu aleyhi və sələmdən yəni zikir olunub bu hədis. Əbu Məlik Əl-Əşcai və atası, yəni bunlar sahabədirlər. Əbu Məlik ismuhu Səd ibn Tariq, adı Səd ibn Tariqdir Əbu Məlikin. Küfəlidir, möhtəbərdir. Fi hududu 40 və 100.
Yəni deməli 140-cı illərdə təxminən, yəni vəfat edib. Atası Tariq İbni Uşeymdi. Bimu'cəmə vəl-müsənnətə təhdiyyə vəzn əhmər. Əşyəm, yəni əhmər vəznində. İbn Məsud Əl-Əşcəyi, sahabi. Ləhu əhədis, yəni sahabədir, yəni hədis rəvayət edib bir neçə dənə. Qalə Müslim ləm yərvi ənhu qayru ibnihi. Oğlundan başqa heç kəs ondan rəvayət etməyib. Yəni, Əbu Məlikdən başqa ondan heç kəs rəvayət etməyib. Və fi musnədil İməm Əhməd ən Əbi Məlik qal. Və İmam Əhməd musnadında Əbu Məlikdən belə rəvayət olunur. Semi'atuhu yəqulu li qavmin, daha doğrusu Əbu Məlik tabiindir, atası sahabədir. Deməli, eşitdim ki, semi'atuhu yəqulu li qavm, Mən vəhəd Allah və kəfərə bimə yubədu min dunilləhi harumə məluhu və dəmuhu və hisabuhu aləllahi azzə və cəl. Məndir belə dediyini eşitdim. Yəni, qövmə müraciət edib belə deyirdi. Kim Allahı təkləşdirərsə, bəyax nə gəlmişdi? Kim lə iləh illallah deyərsə. İzah edir onu ki, lə iləh illallah burada Allahı təkləşdirməkdir mənası. Və kəfərə bimə yubədu min dunilləhi və Allahdan səvayı ibadət olunanları inkar edib onlara küfr edərsə, malı və canı, malı və qanı haram olunmuşdu, yəni qorunmuşdu və hisabuhu aləllahi əz və cəl və onun haqqı hesabı deyir, Allahın üzərinədir. Ravahul İməm Əhməd min tariq Yezid ibn Harun. Yəni İmam Əhməd Yezid ibn Harun rəvati ilə rəvat etmişdi. Əxbərana Əbu Məlik Əşcəyi ən Əbihi. Və həmçinin bunu da bəyatı ravi, yəni Əbu Məlik öz atasından rəvayət etmişdi. Və rəvahu Əhməd ən Əbdillə ibn İdris. Və həmçinin İmam Əhməd Abdullah ibn İdrisdən rəvayət edib ki, Səmiyyətü Əbə Məlik qal, qultüli Əbi, Əbu Məlik deyir, belə dedi. Mən deyir, atamdan soruşdum bu hədis barisində. Və rəvayətül hədis bi həzə ləfz təfsir lə iləh illallah. Və bu ləfzdən deyir, rəvayəti bu hədisin lə iləh illallahın təfsiridir. Yəni, vahhədə sözü təkləşdirər, Allahı təkləşdirər. Lə iləh illallahın təfsiridir. Aydın da bu. Sonra deyir ki, mən qalə lə iləh illallah və kəfərə bimə yu'bədu min dunilləh. İyələm ənə nəbi sallallahu aleyhi və səlləm alləqə ismətəl məli və dəm fi həzəl hədis bi əmreyn. Və bil ki, deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədistə deyir, malın və canın qorunmasını iki şeyə bağlayır. İki şeyə. Birinci, lə iləh illallah kəlməsi. Allahdan başqa ilah yoxdur kəlməsinə. Yəni, ilmin və yəqinin. Bu sözü elm və yəqin üzərində demək. Kəmə huvə qeyd fi qəvlihə fi qeyrihə. Necə ki, bu qeyd digər yəni, hədislərdə keçir bu sözün qeydi. Yəni, lə iləh illallahın şərtləri. Bundan qabaq götürmüşdük. Və ikinci, deyir, məsələ. Yəni, birinci məsələ nə oldu? Elm və yəqin üzərində lə iləh illallah demək. Elm yəqin, yəni biz başqa hədislərdən götürdük, lə iləh illallah deyərsə, yəqin olarsa, bildiyi halda deyərsə, sidqlə deyərsə və s. Yəni ondan qabaq hədislər keçmişdir. Və ikinci məsələ, kufr bimə yu'bədu min dunilləh. Allahdan savayı ibadət olunanları inkar etmək. Fələm yəktəfi bi ləfsil mücərrəd anil mənə. Və Peyğəmbər sallallahu əleyhi və səlləm burada kifayətlənmədidir. Ancaq tələffüzlə kifayətlənmədi, mənasız. Yəni, mənanı bilmədən, mənaya əməl etmədən kifayətlənmədi. Bəllə buddə min qəvlihə və əməl bihə. Və deyir, yəni, gərək ki, burada sözü desin və ona əməl etsin. Sözü desin və ona əməl etsin. Əməl səsi nədir? Kəfərə bimə yubədu min dunillə. Yəni, Allahdan savayı ibadət olunanları inkar etmək. Bu əməldir. Aydındır. Yəni, bu əməldir ki, kufru bit tağut adlanır. Necə ki, Allah təala buyurur. Qultu fihi məna, fəmən yəkfur bit tağutu və yu'min billəhi. Kim tağutu küfr edib, Allaha iman edərsə, yəni tağutu inkar edib, yəni Allahdan savayı ibadət olunanları inkar edib, necə ki bu hədistə keçir, və Allaha iman edərsə, yəni lə iləh illallah deyərsə. Fəqat istəmsəkə bil urvatil vusqa lənfi samiləhə. Artıq möhkəm bir ipdən tutulmuş olur, hansı ki ona qırılmaq yoxdur. Yəni, aydındır bu. Yəni, demək, gəlir ki, o mənaya ki, kəfərə bimə yubədu min dunilləh sözünün mənası nədir? Yaxşı, lə iləh illallahın içində yoxu idirmi? Yəni, inkar. Allahdan səvayı ibadət olunanlar. Əslində, deyirik ki, var. Sadəcə bu ləfsə nəyə görə ehtiyac olur? Çünki bu əlavə bir məna açıqlayır bizə.
Bu əslində lə iləhə illallahın mənalarından birini açıqlayır, təfsir edir onu. Nədir onun təfsiri? Misal üçün. Yəni Allah'a ibadət edib ona şərik qoşmamaq Allah'a ibadət fikir ver. Allah'a ibadət edirsən, ona şərik qoşmursan. Yəni ibadət edirsən Allah'a şərik qoşmursan. Amma kim ki yanında Allah'tan qeyrisinə ibadət edir, onu inkar etmirsən. Keçərlidir lə iləhə illallahı, keçərli deyil. Mücərrəd tələffüzdür. Ancaq tələffüzdür. Mənasına əməl etmədi. Çünki mənasında nə var? İnkar etməlisən o ilahları. Nə qədər ki sən o inkar etmədin o ilahları, səndə lə iləhə illallah düzgün olmayacaq. Çünki bu lə iləhə illallahın təfsirindəndir. Çünki bu lə iləhə illallahın təfsirindədir. Bunun misalı. Müşriklərin ibadət etdiklərini çəkmək olar. Misal üçün, müşriklər müxtəlif bütlərə ibadət edirlər. Müxtəlif salihlərə, yəni qəbrpərəstlər ibadət edirlər. Bir misal üçün çəkək ki, ətəğəyə ibadət edir, biri mirlazıma, biri nə bilim, hansısa pirə, biri obusu pirə. Yəni bunlar müxtəlif pirlərə ibadət edirlər. Hə? Və biri 3-nə, biri 5-nə, biri 10-na, həmçinin Qureyş dövründə də 7-sinə ibadət edən, 3-nə ibadət edən, 1-nə ibadət edən və tək Allaha ibadət edən. Yəni, müxtəlif formada ibadət edənlər var idi. Yəni, bunlar ibadət edəndə, yəni biri, məsəl üçün, lata ibadət edir, obusu uzda ibadət edir, üçüncüsü manata ibadət edir. Bunlar məyər bir-birlərinə inkar edirdilər ki, sən nəyə görə filan kəsə ibadət edirsən? O da deyir ki, sən nəyə görə filan kəsə ibadət edirsən? İnkar etmirdi. Baxmayaraq, bu bunu təkləşdirmişdi, obusu onu təkləşdirmişdi, üçüncüsü üç nəfəri götürmüşdü özünə, amma heç biri digərlərinin ilahını inkar etmirdi. Aydındır. Eyni də. Allaha tək ibadət edib və ətrafındakıları inkar etməyən də o misildədir. Aydındır. Yəni, demək, burada nə deməksər? Kifayət etmir ki, yalnız Allaha ibadət edirsən. Nə qədər ki, sən inkar etmirsən o bursları, səndə, yəni, lə iləhə illallah müstəqim deyil, doğru deyil. Aydındır. Necə ki, deyəsən ki, məsəl üçün, mən müsəlmanam, amma bu flankes yahudidir, flankes nəsranidir. Onların da öz dini var, orada da problem yoxdur. Bu nədir? Bu, Allahdan qeyri ibadət olunanları inkar etmiş olmur. Aydındır. Və onunla da lə iləhə illallahını pozur. Ona görə deyirik ki, kufr bit tağut və yaxud yəni Allahdan qeyri ibadət olunanları inkar etmək, bu, lə iləhə illallahın mənalarındandır, onun təfsirindəndir, tohidin təfsirindəndir. Aydındır bu. Qaləl Musanif rahiməhullah tə'alə, sonra deyir müəllif, yəni Muhammed ibn Abdülvahəb rahiməhullah, yəni bu hədisin faydalarından gətirir ki, o həzə min əzəmi məyyubeyyunu mənə lə iləhə illallah. Bu, lə iləhə illallahın mənasını əndir böyük açıqlama ilə açıqlayır. Yəni bu hədis, hansı ki indi götürdük, və kəfərə bimə yubədü min dun illəh hissəsi. Fəinnuhu ləm yecəlit tələffüz bihə əsimən lədəm vəlməl. Çünki deyir, kifayət etmədi deyir, lə iləhə illallah deyib tələffüz etmək ki, onun malı və qanı qorunsun. Kifayət etmədi. Yəni, canlı və malını qorumaq üçün tələffüz kifayət etmədi. Yəni, Peyğəmbər s.ə.v bağladı onu iki şeyə. Tələffüz və əmələ. Bəl, vələ mərifə mənəhə ləfzihə. Hətta deyir, mənasını bilib, yəni tələffüz etsə də belə, yenə də deyir, yetərli deyil. Deməli, tələffüz yetərli deyil, mənasını bilib tələffüz etmək yenə də yetərli deyil. Bəl, vələ iqrar bizəlik. Hətta onu iqrar etmək belə yenə də yetərli deyil. Bəl və la kaunuhu la yadu illallah vahdahu la şərikə lə. Hətta o da yetərli deyil ki, Allahdan qeyrisini dir çağırmamağı, Allaha şərik qoşmamağı. Ta o vaxta kimi ki, digərlərini inkar etməyincə. Bəl lə yahrum maluhu və damu hətta yudifə ilə zəlikə küfr bimə yubədu min dunillə. Deyir, o zamana qədərdir onun malı və qanıdır, haram olunmayacaq, qorunmayacaq. Ta o vaxta kimi ki, o Allahdan qeyri ibadət olunanları inkar etməyincə. Fin şəkkə o tərəddəd, ləm yahrum məlhu vədəmhu. Əgər bu şeydə deyir, şəkk edib tərəddüd etsə belə, deyir, yenə deyir, malı və qanı deyir, onun qorunmayacaq. Yəni, şəkk edirəm, filan şeyə ibadət etmək olar yox. Ya onlar düz edir yoxsa yox, tərəddüd deyəm. Yəni, nəsrani düz edir yoxsa yox, tərəddüd deyəm. Və ona görə, Muhammed ibn Abdülvahab, Navaqıd İslam üçüncü məsələsində gətirir ki, mən lə yükəfirəl müşrikin.
ki müşrikləri təkfir etməzsə, yəni inkar etməzsə şirkini və o əhlini inkar etməzsə, o şəkkə fi kufrihi və yaxud küfründə tərəddüd edərsə, şəkk edərsə, bilmirəm bu küfürdür yoxsa yox, bilmirəm bunun əhli müşrikdir yoxsa yox, o sahəhə məzhəbəhu və yaxud onun da tutduğu yolu səhih sayarsa, onlar da düz eləyir. Biz eləyirik, Allaha tək ibadət eləyirik, amma Lata da ibadət eləmək olar, Uzzaya da ibadət eləmək olar. Yəni, bunlar nədir? Bunlar onun mislindədir müşrikdirlər. Kafira icmaəndir. İcma olaraq deyir, kafir olur. Aydındır. Demək, yetərli deyil ki, yalnız Allaha ibadət edirsən, Allaha şərik qoşmursan, ta o vaxta kimi ki, sən o bursları danmayınca. Fə yələhə min məsələtin min əcəllihə və yələhə və yələhu min beyənin mə əvdəhəhu və hüccətin mə əqtəə li münəziyən. Və deyir, nə böyükdir bu məsələdir ki, Lə iləhə illəllahın yəni təfsirində və yələhu min beyənin mə əvdəhə. Nə deyir, böyükdir beyandır, nə böyükdir açıqlamadır Peyğəmbər s.ə.v tərəfindən və hüccətin mə əqtəə li münəziyən və dirəşənə qarşı deyir, nə böyükdir hüccətdir bu. Yəni, müəllif gətirir, rahiməhullah. Yəni, Muhammed ibn Abdülvahab. Qultu və həzə huvə şərt musahih li qəvl lə iləh illallah. Və deyirəm ki, bu deyir, yəni, lə iləh illallah sözünün yəni, səhihləşdirən şərtindəndir, deyir. Və ona görə alimlərin bəziləri, yəni, İbn Baz və ondan qabaq, yəni, digər alimlər, lə iləh illallahın yəni, şərtlərindən, yəni, Allahdan səvayi ibadət olunanları inkar etməyi də salıblar, yəni 8-ci şərt kimi. Fələ yəsihə qəvlühə bidunə həzəl xams əlləti zəkərəhə l-Musannif rahiməhullahu aslən və deyir, lə iləh illallah sözü deyir, bu 5 dənədir, müəllifdir, zikr etdiyindəndir, bu 5 şey olmayınca deyir, səhih deyildir. Əsləndir, o səhih deyil. 5 şey hansıydı? Tələffüz, mənasını bilmək, onu iqrar etmək, Allahdan başqasına ibadət etməmək, Allahdan başqasını çağırmamaq və onunla yanaşı Allahdan savayı ibadət olunanların hamısını inkar etmək. Bu 5 məsələ. Aydındır. Tələffüz, mənasını bilmək, onu təsdiqləmək, Allahdan başqasını çağırmamaq və onunla yanaşı ibadət olunanları inkar etmək. Bu 5 məsələ. Qalə Təalə وَقَاتِلُوهُمْ حَتَّى لَا تَكُونَ فِتْنَةٌ وَيَكُونَ الدِّينُ كُلُّهُ لِلَّهِ Sizdir, necə ki Allah Teala buyurur Enfəl surəsində قَاتِلُوهُمْ Siz onlarla döyüşün حَتَّى لَا تَكُونَ فِتْنَةٌ Hətta yeryüzündə fitnə olmayınca, yəni şirk olmayınca وَيَكُونَ الدِّينُ كُلُّهُ لِلَّهِ Və din bütövlüklədir Allahın olunca. Aydındır, yəni onlarla nə vaxta kimi döyüşsən, ta o vaxta kimi ki din bütövlüklə Allahındır. Səninki səndə, mənimki məndə yox. Yəni, mən yalnız Allaha ibadət edirəm, səndəki indi öz ibadətin var, belə yox. Din bütövlüklə Allaha olmayınca deyir döyüşün onlarla. Ta ki, deyir, yeryüzündə fitnə olmayınca, yəni şirk olmayınca. Yəni, bu mühümdür, bu ayə mühümdür. Ənfəl surəsi 39-cu ayə. Və bu, həmin hədisə uyğun gələndir. Aydındır. Həmin hədisin birinci hissəsidir. Həmin hədisin birinci hissəsi nədir? Mən qalə lə iləh illallah və kəfərə bimə yubədu min dunillah. Bu hissəsidir. İkinci ayə isə müəllif gətirdiyi, yəni şərh, daha doğrusu şərhçi gətirdiyi, yəni Abdurrahman ibn Həsən nəvəsi. İkinci ayə isə Fəqtulul müşrikinə heysu vəcəttumuhum və xuzuhum və həsaruhum fintəbu və əqamu sələtə və ətu zəkətə fəxəlləu səbiləhum. Sizdir müşriklərlə döyüşün, harada tapsanız onları, fəxuzuhum və həsuruhum, onları tutun, mühasirəyə alın. Yəni, harada tapsanız müşrikləri, döyüşün, onları öldürün. Fintəbu və əqamu sələtə və ətu zəkə, əgər onlar tövbə edərlərsə və ondan sonra deyir, namaz qılıb zəkat verərlər, onda deyir, yollarını azad edin. Fikir ver, bu ayədə, ikinci ayədə, deyir, müşriklərlə döyüş tövbə edənə qədər. Və ondan sonra deyir, əlavə edir ki, nəyi? Namazı və zəkatı, ondan sonra deyir, yollarını azad edir. Çünki namaz, zəkat nədir? İslamın haqlarındandır. Və gələcək burada hədis ki, mən əmr olundum, lə iləh illallah Muhammed Rasulullah deyənə qədər döyüşüm və namaz qıldırana qədər, zəkat aldırana qədər, bunları edərlərsə, deyir, məndən deyir, qanlarını və mallarını və canlarını qorumuş olurlar. Yəni, bu da İslamın haqlarındandır.
Yəni ikinci hissəsi, ikinci ayədə qəsd olunan İslamın haqlarıdır. Gələcək hədisin başqa rəvayəti, bu hədisin, indi götürdüyümüz hədisin başqa rəvayəti ki, orada qəsd olunan illə bi haqqili İslam namazdır, zəkatdır və digər İslam şuarlarıdır. Gələcək qabaqda. Əmrə bi qitalihim həttə yətubu minə şirk. Və deyir, bu ayədə deyir, yəni Allah Taala əmr edir onlarla döyüşməyi, ta ki onlar şirkdən deyir, tövbə etməyincə və yuxlisu əməlehum lillahi təala və əməllərini tam ixlasla Allah'a yönəltməyincə və yuqimus salə və yu'tuz zəkə və namaz qılıb və zəkat verməyincə fin əbəu an zəlik və bədihi qutilu icmaən. Əgər bu şeydəndir imtina edərlərsə və yaxud onların bəzisindən imtina edərlərsə, onda deyir, icma olaraqdır onlarla döyüşülür. İcma olaraq onlarla döyüşülür. Lakin döyüşülür namaza görə, zəkatə görə və digər İslam şuarlarına görə nəyə görə? Çünki İslamın haqlarından, hüquqlarındandır. Birinci, lə iləhə illəllaha görə, şirkə görə döyüşülür. İkinci isə İslamın hüquqlarına görə. Yəni, məsəl üçün, bir bölgədə azan tərk olunarsa, mütləq şəkildə tərk olunarsa, cəmaat tərk olunarsa, cümələr tərk olunarsa, yəni, heç bir səbəbsiz. Onlarla döyüşülür, çünki İslamın şuarlarıdır. Aydındır, gələcək bu mənalar. Və fi sahih Muslim an Əbi Hureyrətə mərfuən və sahih Müslimdə keçir ki, Əbu Hureyrədən rəvayət olunur. Peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurmuşdur. Umirtu an uqatila an-nas hatta yashhadu an la ilaha illallah wa yu'minu bima wa yu'minu bi wa bima ji'tu bihi. Mən insanlarla bir əmr olundum döyüşüm ta ki la ilaha illallah deyincə onlar şahadət edincə la ilaha illallahı və mənə iman edincə və mənim gətirdiyimə iman edincə. Yəni mənim gətirdiyim şəriətə iman edincə. Fi zafa'alu zalika bunu edərlərsə Əsəmu minni dimə'əhum və əmvaləhum illə bi haqqihə və hisabuhum aləllah. Bunu edərlərsə, məndəndir canlarını və mallarını qormuş olurlar. Yalnız istisna nədir? Bi haqqihə, onun haqqı, yəni lə iləhə illəllahın haqqı, yəni İslamın haqqı istisnadır. İslamın haqqı dedik nədir? Hüquqları, İslam şuarları, o əməllər ki, ona görə döyüşülür. Namazdır, zəkatdır və digər şuarlar. Və hesabuhum aləllah. O zaman deyir, onların hesabıdır Allahadır. Buna edərlərsə, o zaman deyir, onların hesabı Allahadır. Yəni, yalandan edər, münafiqlik eləyər, qəlbində başqa şey gizlədər, o deyir, hesabıdır Allah verəcək, Allah çəkəcək onlarla. Yəni, mənə aşkar etdikləridir. Mənə nəyi izhar etdilər, onun əsasında məndir onlarla döyüşürəm. Tərk etdilər şirki, İslamın hüquqlarını yerinə yetirdilər, sonra mən onlardan əl çəkirəm. Yəni, hesabları Allahadır. Və fi sahihin an İbn Ömər və iki sahihdə, yəni Buxari Müslimdə İbn Ömərdən rəvayət olunur ki, radiyallahu anhumədən qala Rasulullah sallallahu aleyhi ve sellem umirtu an uqatila an-nas hatta yashhadu an la ilaha illallah və anna Muhammadan Rasulullah və yuqimus salə və yutuz zəkə. Məndir əmr olundum insanlarla döyüşüm, la ilaha illallah şəhadəti gətirməyincə və Muhammadan Rasulullah şəhadəti gətirməyincə və namaz qılmayınca, zəkat verməyincə, yəni mən o əmr olundum onlarla döyüşüm. Feyzə fəəlu zəlikə əsəmu minni dimə'əhum və əmvaləhum illə bi haqqihə və hesabuhum aləllah. Bu şeyləri yerinə yetirərlərsə, məndəndir canlarını və mallarını qormuş olurlar, yalnızdir, yəni onun haqqı istisnadır. Yəni İslamın və şəhadətin haqqı istisnadır və hesabıdır Allahadır. Və həzəni Əl-hədisəni, təfsirul əyətəyni, bu iki hədis, indi zikr etdiyimiz iki hədis, bundan qabaqki iki ayənin təfsiridir. Hansı ayələr idi bundan qabaq? Ənfəl surəsində müşriklərlə bir döyüşün, yeryüzündə fitnə olmayınca və bütövlüklə din Allaha məxsus olmayınca, yəni bu nədir? Lə iləhə illəllahın hissəsidir, yəni lə iləhə illəllah hissəsidir. Və ikincidə də deyir ki, müşriklərlə döyüşün, harada tapdınız, yəni onları tutun, mühasirəyə alın, yaxalayın. Əgər tövbə edərlərsə, namaz qılarlarsa, zəkat verərlərsə, onda deyir, yollarını azad edin. Bu da nədir? Bu da ikinci hissəsidir, yəni İslamın haqqı. Yəni Ənfəl surəsi və Tövbə surəsi. Bu iki yəni surədən olan o ayələr. Vaqat əcməl uləmə alə ənnə mən qalə lə iləhə illəllah və ləm yə'təqid mə'nəhə və ləm yə'məl bi muqtədəhə ənnəhu yuqatəl həttə yə'məl bimə
dellet aleyhi minen nefi vel isbat. Ve fikir ver. Alimlerdir, icma ediblər ki, kim la ilahe illallah deyərsə, lakin onun mənasını eytiqat etməzsə və onun tələblərinə əməl etməzsə. Fikir ver. Mənasını eytiqat etmir və nə də ki, onun deyir, yəni əməllərinə, onun tələblərinə əməl etmir. Onunla deyir, döyüşülür ta ki, ona əməl etməyincə və onun mənasını nəfi və isbat mənasını, inkar və isbat mənasını yerinə yetirilməyincə onunla döyüşülür. Bir alimlər nə edib bu barədə icma edib. Qala Abu Süleyman el-Xattabi rahimehullah fi qawlihi umirtu an uqatila an-nas hatta yaqulu la ilaha illallah. Və Abu Süleyman Xattabi rahimehullah bu hədisin mənasını belə açıqlayır. Ma'lumun anna al-murad bi hadha أهل عبادة الأوثان دون أهل الكتاب لأنهم يقولون لا إله إلا الله ثم يقاتلون ولا يرفع عنهم السيف. Yəni məlumdur ki, bu hədisdədir məna, yəni kimə aiddir? Bütpərəstlərədir aiddir. Müşriklərə aiddir. Kitab əhlinə aid deyil. Nəyə görə? Çünki kitab əhli la ilahe illallah deyir. Yəni öz anlayışında la ilahe illallah deyir. Mənasını düz bilməsə də. Hə? Amma onlardan deyir, yəni nədir? Onların üzərindən deyir, qılıncı qaldırmırsan. Onlarla döyüşürsən. Kitab əhli ilə döyüşürsən. Nəyə görə? La ilahe illallah deyir axı. Çünki la ilahe illallahın mənasını etiqad etmir və onun tələblərini yerinə yetirmir. Ona görə alimlər icma ediblər ki, kim la ilahe illallah deyərsə, onun mənasını etiqad etməzsə və onun tələblərini yerinə yetirməzsə, onunla döyüşülür. Aydındır? Necə ki, burada yəni bütpərəstlərə aiddir o hədis, amma kitab əhlinə aid deyil. Çünki kitab əhli ilə döyüşülür. Çünki bunlar la ilahe illallah onsuz da deyirlər. Amma səhv deyirlər. Yəni əməl etmirlər ona. Və qala qadı İyyad, həmçin qadı İyyad rahimehullah deyir, ixtisasu ismetil mali və nəs bimən qala la ilahe illallah təbirun anil icabə iləl iman. Yəni malın və canın qorunması xüsusiyyəti la ilahe illallah deyənlərdə bu aiddir ancaq o kəsə ki, kim ki imana icabət edir. Yəni, əhli kitab imana icabət edir, yox. وَاَنَّ الْمُرَادَ بِزَلِكَ مُشْرِكُ الْعَرَبُ اَهْلِ لَوْسَنْ Və qəst də burada deyir, ərəb müşrikləridir, bütfərəslərdir, deyir. Kitab əhli deyil. Nəyə görə kitab əhlini gətirir burada misal? Çünki indi la ilahe illallah deyən özünü müsəlman sayanlar kimi, kitab əhli də la ilahe illallah deyir. Amma onlarla deyir, döyüşülür. Aydındır. Onlarla döyüşülür, çünki o la ilahe illallahın yəni mənasını etiqad etmir və onun tələblərini yerinə yetirmir. Yəni nəfi inkarı, yəni isbat və inkarı yerinə yetirmir. Ona görə bu alimlərin bu sözünü gətirir, hətta icma gətirir bu məsələdə. Amma ghayruhum mimmen yuqirru bit-tauhid fala yuktafa bi asmatihi bi qawli la ilahe illallah. Amma deyir ərəb müşriklərindən və bütpərəstlərdəndir savayı olanlar kimlərlə ki döyüşülür, kimlər ki tohidi iqrar edirlər dilləri ilə. Onlarla deyir, yetərli deyildir la ilahe illallah tələffüzü ki onların malını və canını qorusun. Çünki onlar deyir, küfr anında deyirlər bunu. Yəni küfr edə-edə onsuz da deyirlər bunu. Əhli kitab kimi. İntə həm müləxxəsən. Bu da qadı yiyyədin sözü. Sonra Nəvəvi rahimehullah la budda ma haza min al-iman bi jami' ma ja'a bihi Rasul sallallahu alayhi ve sellem kema ja'a fi riwaya ve yu'minu bi ve bima ji'tu bihi. Ve İmam Nəvəvi rahimehullah deyir ki la ilahe illallah deyir yetərli deyil demək. Ta ki yəni bütün hamısına Peyğəmbər sallallahu alayhi ve sellem gətirdiyi hər şeyə iman edincə. Yəni Peyğəmbər sallallahu alayhi ve sellem gətirdiyi hər bir şeyə iman etməyincə la ilahe illallah nə qədər deyir desin. Yetərli deyil. İmam Nəvəvi deyir. Necə ki deyir, hədisin deyir, rəvayətində bu gəlib. Hədisin rəvayətində bayaq oxuduq. Nə gəlir? Və yu'minu bi və mənə iman edərlərsə. Bak, kim şəhadət edərsə, mən əmr olunum insanlarla döyüşüm, la ilahe illallah Muhammed Rasulullah şəhadəti deyənə qədər və mənə iman edənə qədər. Mənə iman edib və mən gətirdiyim şəriətə iman edənə qədər. Necə ki bu rəvayətdə gəlir. Sonra Şeyxülislam rahimehullah Ləmmə suilə ənqətələ tətər. Yəni, tatarlarla döyüşmək barəsində sual veriləndə. Yəni, tatarlar lə iləhə illallah deyir, özlərinə İslama nisbət edənlər idi. Fəqalə kullu taifətin mümtəniyyətin ən iltizəmi şərail İsləm əzahirə min həvuləyil qovm əv qeyrihim fə innəhu yəcbu qitəlihum hətta yəltəzimu şəraiəhu.
Her tayfa, her o tayfa ki İslam şəriətini boyun olmaqdan, yəni aşkar olan, aşkar İslam şuarları, aşkar İslam şəriətini boyun olmaqdan qaçınırsa, yayınırsa, bu qövm olsun və qeyri qövm olsun, fərq etmir. Yəni istir Tatarlar olsun, istir qeyrilər olsun, fərq etmir. Əgər aşkar deyir, İslam deyir şuarlarını, şəriətini boyun olmaqdandır yayınırsa, فَإِنَّهُ يَجِبُ قِتَالِهُمْ حَتَّى يَلْتَزِمُ شَرَائِيَهُ Onlarla deyir, vacibdir döyüşülsün, ta ki deyir, onlar deyir, yəni boyun olana qədər, o şəriətin o şəriətə boyun olana qədər, yəni o şəriəti öz boyunlarına götürənə qədər. فِنْ كَانُوا مَا ذَٰلِكَ نَاطِقِينَ بِشَهَادَتَيْنْ مُلْتَزِمِينَ بِبَعْدِ شَرَائِهِ Baxmayaraq ki, onlar iki şəhadəti deyir, tələffüz etsələr belə və şəriətin bəzi qismlərini yerinə yetirsələr belə. Fikir ver, ta ki, yəni şəriətin tam yerinə yetirilməyincə, şəriətin aşkar, zahir olan xüsusiyyətlərinin yerinə yetirilməyincə bir onlarla bir döyüşülür. Baxmayaraq da şəhadətə indisin və şəriətin bəzi ərkanlarını riayət etsə belə. Kəmə qatələ Əbu Bəkr və səhəbə radiyallahu anhum məni'i əzzəkət. Necə ki, bunu deyir Əbu Bəkr və sahabələr radiyallahu anhum zəkatı verməyənlərlə etmişdir. Və alə həzə ittəfəqəl füqəhə bədəxum. Və bunun üzərində onlardan sonra, yəni sahabələrdən sonra bütün fəqihlərdir ittifak etmişdir. Qalə fə eyyəmə taifətin imtənaət ən bədə salavatil məhfudə əvəl siyam, əvəl həc, əvəl iltizam təhrimin dəmə, əvəl ənval, əvəl xamr, əvəl meysir və nikəhə zəvatil məhərim və ən iltizam cihədil küffər və qeyri zəlik min iltizamət min iltizam vacibat din və muharramatihi allati la uzra li ahadin fi juhudiha aw tarkiha allati yakfuru al wahid bi juhudiha fin ta'ifa mumtaniya tuqatil alayha dir ve eləcə də dir hər tayfa fərz olunan namazları orucu həcci iltizam təhrimi demə yəni qanları haram görmək qorumaq vacibliyini yerinə yetirmək. Həmçinin malları qorumaq vacibliyini yerinə yetirmək. İçki məsələsində qadağası, qumar məsələsində qadağası, haram naməhrəmlər, yəni bu haram evliliklər. Həmçinin yəni cihaddan kafirlərlə cihaddan boyun qaçırmaq və digər İslamdır vacib etdiyi şeylər. Əgər bu şeylərdən imtina edərsə və digər vacibləri hansı ki İslam vacib edib, din vacib edib və digər haramları ki hansı ki onları təhrim edib, yəni onlardan boyun qaçırarsa, hansı ki o şeydə heç kəsə üzr yoxdur onun inkarında və yaxud tərkində, hansı ki onun inkarçısı kafir olur, fənnə taifətəl mümtəniyə tuqatil aleyhə və deyir bu, tayfa ki onu inkar edir, ondan imtina edir, bu şeylərdən sadaladığım şeylərdən imtina edir. Tuqatil aleyhə onunla deyir, döyüşülür o tayfa ilə. O inkanət muqirratan bihə. Baxmayaraq iqrar etsə də belədir o şeyləri. Və həzə mimmə la a'lamu fihi xilafan beynəl uləmə. Və Şeyxülislam deyir ki, və budur elə bir şeydir ki, deyir, alimlər arasında deyir, ixtilaf tanımıram deyir bu məsələdə. Şeyxülislam deyir. O qala və haulə indəl muhaqqiqin leysu bi mənzilətil buğat. Və deyir, onlar deyir, yuxarıda sadalananlar. Yəni bu əsasən Tatar və Tatarlara oxşar, yəni misallar, digər tayfalar fərq etmir, yəni kim ki onların əməli nədir. Və həulə əndəl muhaqqiqin, onlardır muhaqqiq alimlərə görə leysu bi mənzilətil buğat. Yəni buğat kimlər deyil. Buğat kimlərdir? Yəni buğat həddi aşanlardır. Yəni Allah Taala Quranda deyir, İn taifətəni minəl müminin iqtətəlu. İki mümin taifə bir-biriyilə döyüşərsə. Deyir, qatilu ləti təbqi. Və döyüşündür kimlərlə, kim ki həddə aşıb onlarla. Yəni, iki mümin taifə döyüşərsə, siz kömək edirsiniz kimə? Kömək edirsiniz haqqa yaxın olana, həddə aşana qarşı. Deyir, bunlar deyir, həddə aşanlardan deyil. Bunlar imtina edənlərdəndir. Aydın deyir. O mümin tayfalardır iki dənə. Orada döyüşürsən, amma səbəb başqadır. Burada döyüşürsən, burada səbəb başqadır. Bəl, hum xaricuna ən İslam. Deyir ki, bunlardır İslamdan deyir, çıxanlardır. Deyir. Onlarsa buğatlardır.
Aydındır. Onlar həddi aşanlardır. Bunlar isə İslamdan çıxanlardır. Bunlarla İslam'a çıxdı, İslamdan çıxdığına görə döyüşürsən. Onlarla isə həddi aşdığına görə döyüşürsən. Aydındır. İntəhə. Şeyhülislam sözü burada bitir. Və sonra deyir ki, "Və hisabuhum aləllah, ey aləllah təbərək və təalə, huvəlləzi yetəvəllə hisabəlləzi yəşhədü bilisənihi bihəzgi şəhədə." Və hesabı deyir, Allah'a aiddir. Yəni, Allah taladır onun, yəni, haqqı hesab çəkəni, dili ilə deyənin, yəni şahadəti dili ilə deyənin haqqı hesab çəkəni deyir Allahdır. Fin kana sadiqan cazahu bi cennetin naim. Əgər dediyi ilə sadiqdirsə, təşəhhüd, yəni şahadət gətirdiyi ilə sadiqdirsə, onda deyir Allah təala ona naim cənnətləri ilə deyir mükafatlandıracaq. Və in kana munafiqan azabahu azabul alim. Yox, əgər deyir münafiq idisə, dili ilə dediyi təsdiqlənmirdisə qəlbi ilə, onda deyir, ona ağır vericidir, əzab verəcək. Və əmmə fi dünya fəl hükm alə zahir. Dünyada isə hökmüdür, zahir nədir? Zahiri bizə nə deyirsə, hökmü də odur. Yəni, bizə İslamını zahir edirsə, hökmünü, yəni İslam veririk, müsəlman veririk və qanlı malını qorumuş, qanlı malını qorumuş olur bizdən. Və həmçinin zahiri şirkdirsə, müşrik hökmü veririk. Yəni, zahiri nə göstərirsə, onu veririk. Fəmən ətə bit təvhid və ləm yəti bimə yünəfihi zahirən və kimdir aşkardadır təvhidi gətirərsə, yəni tələffüz edərsə şəhadəti, təvhidi bildirərsə bizə və onudur zahirdədir pozacaq bir şey etmərsə, və iltizəm şərail İslam və İslamdir şəriyyətinədir əməl edərsə, vacibə kəffu anhu, vacibdir ondan əl çəkəsən, vacibdir onun malını və qanını qoruyasan. Aydındır bu. Qultu və əfədəl hədis ənəl insanı qad yəkulu la iləh illallah və la yəkfuru bimə yubədu min dunillahi fələm yəti bimə yəsimu dəməhu və mələhu kəmə dəllə alə zəlikəl əyyətil muhkəmət və la hədis. Və deyir, deyirəm ki, qultu, yəni Abdurrahman ibn Həsən, şərhçi, deyir ki, bu hədis dəlalət edir ona ki, la iləh illallah deyib. Amma Allahdan səvayı ibadət olunanları inkar etməzsə, onunla deyir, nə malıdır, nə canıdır, qorunmuş olmur, necə ki buna deyir, muhkəm ayələr və hədislər dəlalət edir. Yəni, aydındır bu. Və sonra müəllif sonunda, müəllif, yəni Muhammed ibn Abdülvahab, yəni Kitab-ı Tövhidin müəllifi, sonunda gətirir, yəni bu fəslin sonunda gətirir, yəni faydalarından. Yəni deyir ki, yəni bu 5 dənə məsələ ki zikr elədik bu fəsildə, yəni təvhidin təfsirində deyir ki, "Və şərhu həzi tərcümə mə bədəhə min əl-əbvab." Və bu deyir, yəni ünvanın, yəni təvhidin təfsirinin şərhi daha geniş, təfsilatlı. Bundan sonraki gələn bir bablarda olacaq. Bundan sonra gələn fəsillərdə olacaq. Bu 6-cı fəsil idisə, ondan sonra 60 dənə fəsil gələcək ki, o təvhidin, yəni təvhidi incələmək. Aydındır. Bu 5 dənə burada təvhidin təfsiri idi ümumi olaraq, özəy olaraq, əsl olaraq. Bundan sonraki bablarda isə onun təfsilatı gələcək. Aydındır. Və sonra deyir ki, "Fihi əkbərul məsail və əhəmmihə." Və orada deyir, ən böyük məsələlər var və ən mühümləri var. Və hiyə təfsiru şəhadə. Və deyir, yəni şəhadənin təfsiridir, şəhadət lə iləhə illəllah şəhadətinin təfsiridir. Və bəyyənəhə bi umurin vadihə. Və bunu deyir, yəni aşkar deyir, məsələlərlə deyir, bəyan etmişdir. Min ayətul İsra və necə ki, yəni bu fəsildən söhbət gedir. Yəni şəhadətin təfsiri çünki bu fəsildədir və onlardan birincisi İsra surəsindəki keçən o dua məsələsi idi. Yadınızdadırsa ən birinci bəyyənə fihə radd aləl müşrikin və orada deyir, bəyan edib müşriklərə rədd edərək, çünki ən böyük problem nədir? Yəni salihlərə ibadət etməkdə dua. Dua bu saat, yəni ən böyük şübhələrindəndir. Yəni qəbr pərəstlərin yəni Allahdan qeyrisinə dua etmək. Və həmin İsra surəsindədir, müşrikləri rədd edərək hansılar ki, salihləri çağırırlar. Və müşriklərin şübhələri nədir? Müşriklər deyirlər ki, Quranda keçən o ayələr bütlərə aiddir, daşlara, ağaclara aiddir. Yəni insanlara aid deyil, qəbirlərə aid deyil. İsra surəsinin təfsirində biz götürdük ki, o mələklərə, cinlərə, İsa əleyhissalama, Üzeyr əleyhissalama, Məryəm əleyhissalama, yəni bunlara aid idi. Aydındır. Həmçinin yəni Nuhun qövmü, birinci yəni salihlərin heykəllərini qoyub.
Yəni çağırılanlar əslində sonradan daşa ağaca çevrilib. Lat, Uzza, Manat sonradan daş ağacı olub. Əvvəli nə olub? Salihlər olub. Aydındır? Və həmin o yəni şübhəni aradan qaldırmaq, yəni İsra surəsindəki beyan ənnə həzə huva şirkül əkbər və beyan etmək ki, yəni bu böyük şirkdir. İkinci ayə Tövbə surəsində keçən, Bəra surəsində keçən, beyyənə fiyhə ənnə əhləl kitəb ittəxəzu əhbərəhum və ruhbənəhum ərbəbən. Orada beyan edir ki, kitab əhli deyir, özdir alimlərini və rahiblərini, abidlərini Allahdan savayı rəb götürüblər. Necə ediblər bunu? Allahın haramını halallaşdırıb, halalını haramlaşdırmaqla. Və beyyənə ənnəhum ləm yu'miru illə bi ən yə'budu iləhən vahidə. Halbuki, ayə beyan edir ki, onlar əmr olmuşdu, yalnız bir ilaha ibadət etsinlər. Və bunu ibadət adlandırdı. Halalı haram, haramı halal etmək ibadət adlandırdı. Mə ənnə təfsirəhə ləz lə işqəl fihi. Baxmayaraq, yəni bunun təfsirində heç bir işqəl yoxdur, heç bir problem yoxdur. Təətül uləmə vəl-ubbət fi məsiyyə. Lə duayhim iyyəhum. Yəni, alimlərə və abidlərə asilikdə itayət etmək, həmçinin əmirlərə, başçılara, asilikdə ibadət etmək, asilikdə, yəni itayət etmək, baxmayaraq onlara dua etməsə belə, onlara, yəni aşkar ibadət etməsə, yenə deyir, ibadət sayılır. Aydındır. Və üçüncü, yəni ayə keçmişdir. Xalil, İbrahim Xalil aleyhissələm kafirlərə dediyi söz, İnnəni bəraun mimmə təbudunu illəlləzi fətarani. Yəni, mən siz və sizin ibadət etdiklərinizdən uzaqam. Yalnız məni yaradandan başqa, yəni o məni doğru yola yönəldəndir. Fəstəsnə minəl məbudinə rabbəhu. Və ibadət olunanlardan yalnız Rəbbini istisna etdi. Yalnız ona ibadət edirəm. Və zəkərə subhanəhu ənə həzgil bəra və həzgil məvalət və Allah təala bildirir ki, bu bəra, bu valə, yəni bəra vəl valə, valə vəl bəra. Hiyə təfsiru şəhədə ən lə iləh illallah. Budur hələ məsdir, yəni lə iləh illallah şəhadətinin bir təfsiridir. Necə ki, dalıcan Allah təala buyurur, və cəələhə kəlimətən bəqiyyətən fi əqibihi ləəlləhum yarcıyon. Həmin o valə vəl bəranı deyir ki, bunu deyir, özündən sonrakılara bir kəlmə kimi qoydu. Özündən sonraki nəslə bir kəlmə kimi qoydu. Kəlmə də qoyulan nə olub? Lə iləh illallah. Aydındır. Deməli, valə vəl bəra nədir? Lə iləh illallah kəlməsi. Və ondan sonra 4-cü ayə Bəqərə surəsində kafirlər barəsində hansılar ki, oddandır çıxmayacaqlar. Nə səbəbdən? Allaha sevgidə tay tutduqları üçün. Yəni, sevgi çünki ibadətin ən bariz formasıdır. Yəni, bir insan ibadət edirsə, sevir deməli. Ona görə ibadət edir. Aydındır. Zəkərə ənəhum yuhibbuna əndədəhum kəhubbillah. Və burada deyir, zikr edir ki, onlar deyir, özdür tay tutduqlarını Allah sevgisi qədər sevərlər. Fədəllə ələ ənəhum yuhibbuna Allah hubbən azimə. Və dəlat edir ona ki, onlar deyir, Allahı da sevirlər. Böyük sevgilə sevirlər. Lakin bununla deyir, İslam'a girmirlər. Baxmayaraq Allahı sevir. O deyir, mən Allahı sevirəm. Böyük sevgilə sevir. Amma yenə də İslam'a girmir. Fə keyfə bimən əhəbbə niddə əkbər min hubbillah. Və bax gördür, o kəsin halı necə ondakı? Kim kidir, özdir, tay tutduğunu Allahın sevgisindən daha çox sevir. Və yaxud ondan da betəri, kim əsləndir, yalnız öz tay tutduğunu sevir. Allahı heç sevmir. Və 5-ci məsələ, bayaq zikr etdiyimiz həmin bu hədis, mən qalə lə iləh illallah və kəfərə bimə yubədu min dun ilə, hər umə məluhu və dəmuh və həzəbuhu aləllah. Və həzə min azı mə yubeyyunu mənə lə iləh illallah, o deyir, ən böyükdir, yəni lə iləh illallah mənasını deyir, açıqlayan məsələlərdəndir. Fəində o ləm yəcəl ət-tələfuzu bihi asıməli dəmin vəl-məl, çünki yalnızdır, tələfüzüdür, Peyğəmbər s.ə.v yetərli etmədi canın və malın qorunmasında. Hətta deyir, onun mənasını bilməyi belə tələfüzlə yanaşı deyir, yetərli etmədi. Hətta deyir, onun iqrarı belə yəni, yetərli etmədi. Hətta deyir, Allaha dua edib ona şərik qoşmamağı da belə, yalnız Allaha dua edib şərik qoşmamağı da belə yetərli etmədi. Ta o vaxta kimi ki, ona deyir, qoşmayınca Allahdan savayı ibadət olunanları inkarı. Bunu qoşmayınca. Bin şəkkə o təvəqqəfə ləm yəhrum məlhu ödəm. Əgər deyir, bu şeydədir, şək edərsə və yaxud dayanarsa, tərəddüd edərsə,
onundur, onunlandır malı və qanıdır, qorunmuş olmur. Yəni şək etməməlidir bu şeydə, yəqin olmalıdır. Fəyə ləhə min məsələtin min mə'azəmuhə və əcəllühə. Və nə böyükdür, nədir, yəni əzəmətlidir bu məsələdir. Və yə ləhu min beyənin mə'avdəhəhu və hüccətin mə'əqtəhə lilmunəziyin. Və nə böyük, nə aşkardır, yəni nə aydındır bir məsələdir və dir inkarçı üçün də nədir, aşkardır, yəni bir hüccətdir bu. Yəni müəllifin sözü burada bitir. Qalır bizdə şərhin bir qismi və deyir ki, şərhçi. Qultu və həzə ənnəmə bə'də həmin əl-əvvad deyir, yəni müəllif deyir burada ki, bu ünvanın, bu fəslin deyir, yəni təfsilatı ondan sonraki bablarda gələcək. Yəni nə gələcək bu bablarda? Bundan sonraki bablarda təfsilat nə gələcək? Və zəlik ənnəmə bə'də həmin əbvab fihi mə yubeyinu tohid və yuvaddihu mə'nə lə iləhlillah. Bundan sonra gələn fəsillər tohidin biraz da açıqlaması, onun beyanı, lə iləhlillahın mənasının açıqlaması yenidə gələcək. Beyan əşya kəsirə minə şirkül əsqar, sonra yəni çox məsələlər gələcək kiçik şirk barəsində, həmçinin böyük şirk barəsində. Və məyusulu ilə zəlikə minəl qulub vəl bidə və böyük və kiçik şirkə aparan şişirtmə və bidətlər məsələləri gələcək qabaqki sonraki bablarda. Mimmə tarkuhu min mədmun ilə iləhlillah, hansı ki onun tərki də deyir, onun tərk etməsi də, yəni şişirtməni və bidəti, kiçik şirki və böyük şirki də tərk etməsi lə iləhlillahın məzmunundan sayılır. Fəmən arafə zəlikə və təhəqqəqəhu təbəyyənu ləhum mənə lə iləhlillah. Və kim bu şeyləri bilərsə, onu gerçəkləşdirərsə, lə iləhlillahın mənasını bilər. Yəni, neyi bilib gerçəkləşdirər? Bundan sonra gələn məsələləri, böyük şirk məsələləri, kiçik şirk məsələləri, şişirtmələr və bidətlər, yəni bu şeyləri. Və məddəllət aleyhi min ilxiləs və nəfi şirk. Və onda lə iləhlillah mənasını gerçəkləşdirmiş olur və onun ixlasa dəlat etməsini və şirki inkar etməsini. Və bididdəhə tətəbəyyən iləşiyyə. Və dir qabaqda gələcək, yəni tohid məsələləri və gələcək həmçinin onun əksi. Çünki bir şeyin ziddi ilə məsələlərdir, aydın olur. Yəni bir şeyin, yəni ki, tam açıqlamaq üçün onun ziddini gətirirsən. Əksini gətirirsən ki, o tam açıqlansın, tam bəyan olsun. Məsəl üçün deyirsən ki, lə iləhlilərin şərtləri var, elm. Hə? Əksi nədir? Cahillik. Yəni sən cahillik deyəndə, bilməməzlik deyəndə, elm sözünü daha da yaxşı açıqlayırsan. Çünki əks obrusunu açıqlayır, aydındır. Fəbi mərifətil əsxər minə şirk, yuruf məhua əzəm minhu. Və deyir, kiçik şirklə də deyir, nəyi bilirsən, ondan böyüyündür tanıyırsan. Əgər sən kiçik şirki bilsən, bilsən ki, bax, bu gizli şirkdir, bu kiçik şirkdir, sən deyir, böyük şirkidir, ondan da yaxşı biləcəksən. Hə? Hansı ki, tohidə birbaşa ciddi. O əməl əsqar fə innəmə yünəfi kəməlihu. Amma kiçik şirk hansı ki, onun kamilliyini aparır. Böyük şirk isə tohidi özünü aparır. Fə mən icdənə bəhu fə huva müvahid haqqan. Və kimdir bundan da çəkinərsə, o deyir, haqqı ilə deyir, müvahiddir. Və bi mərifəti və səili şirk və nəhi. Və həmçinin deyir, şirkin deyir, vasitələri və onu qadağan edən səbəblər, bu şeyləri bilməlisən, yəni şirkə aparan yolları bilməlisən. Təcənnüb tariful qayət ki, çəkinəsən ondan əlləti nəhə ənil vasayli əclihə. Yəni, çünki sən deyir, yollardan çəkinsən, o yolları hansı məqsədə aparır, o məqsəddən çəkinəcəksən. Aydındır. Çünki qayələr var və vasitələr var. Vasitələrdən çəkinən avtomatik o qayədən də çəkinmiş olur. Bu da gələcək, yəni bundan sonraki bablarda. Fəinə işinə bu zəlikə kulli yəstəlcimu təvhid və ixlas. Çünki bunların hamısından çəkinmək istəyir, vasitələrindən istəyir, qayələrindən çəkinməkdir. Bu deyir, yəni nədir? Təvhidi gərəkdirir və ixlası gərəkdirir. Bəli yəqtadihi. Və fihi eydan min ədilləti təvhid isbatı sifət və tənzih Rabb Təala əmmə lə yəliqü cəlalihi. Həmçindir qabaqki bablarda gələcək təvhidin dəlillərindən sifətlərin isbatı, yəni Allahın sifətlərinin isbatı, bu da tohidin dəlillərindəndir və Rəbbin, yəni münəzzəh olması, yəni inkardan. Əmmə lə yəliqü bi cəlalihi, onun cəlalına layiq olmayan şeylərdən onu tənzih etmək, təmizləmək.
Yəni bu şeylər gələcək qabaqki bablarda, sonrakı bablarda və kul mə yarif yuraf billahi min yarif billahi min sifət kemalihi və adilət rububiyyəti yedul alə ennehu vel məbud vahdahu. Və Allahın deyir, yəni tanınması onun kamil sifətləri ilə, rububiyyət dəlilləri ilə bunlar hamısı dəlalət edir ki, yəni o yalnız tək o ibadət olunan yalnız tək odur. Və ennel ibadətə lə təsluhu illə ləhu və ibadət də yalnız onun üçün yararlıdır. Və həzə huvə ət-təvhid. Yəni bu nəyə görə gətirilir? Yəni xülasə deyək, o, yəni nəyə görə sifət bablarda gətiriləcək qabaqda? Yəni Allahın sifətlərinin, kamil sifətlərinin isbatı və Allaha layiq olmayan sifətləri ondan tənzih etmək, uzaq tutmaq. Çünki Allahı tanımaqla, Allahın sifətlərini, kamil sifətlərini bilməklə, rububiyyət dəlillərini bilməklə sən yəni məbudu tanıyırsan, yəni ibadət olunanı tanıyırsan. Fənnəl ibadə lə təsuhu və bilirsən ki, ibadət yalnız ona yararlıdır. Yəni, bu sifətlərə malik olana yararlıdır ancaq ibadətlər. Aydındır. Yəni, ona görə o sifətlər babı da gələcək orada. Bu da, çünki tohidin həqiqəti də budur və lə iləhlillah şəhadətin mənası da məhz budur. Yəni, Allah, yəni onun sifətləri ilə tanımaq ki, ona düzgün ibadət edəsən. Və burada kifayətlənirik bu ilə, yəni bu fəsil bu ilə bitiririk. Subhanakallahumma bihamdika ashhadu an la ilaha illa anta astaghfiruka wa atubu ilayk.